yayımı Baksel'in desteğiyle izleyirsiniz. Bakı Futbol Klubunun təlim məşq bazasında 19 yaşadək kızlardan ibarət Azərbaycan və Gürcüstan yığmaları arasında yoldaşlıq oyunu keçirilib. Qarşılaşma 5-0 hesabı ilə yığmamızın xeyrinə başa çatıb. Nigar Cəlilinin hat-trick etdiyi oyunda Həriyə bir dəfə Aysun Əliyeva və Yayız Arılayə fərqlənib. Hesab açılır əziz tamaşaçılar. Görüşdə futbolçularımız hesabı açırlar. Aysun Əliyeva. Əliyeva çox yaxşı düşündü Nigar Cəlilli və top qapıdan keçmir. İnanılmaz bir şəkildə Gürcüstan futbolçuları topu uzaqlaşdırmağa çalışırlar. Süsən Mənsimova. Daha bir təhlükəli vəziyyət və bu da gördüyünüz kimi ikinci gol əziz tamaşaçılar. Relaya hesabı 2-0'a çatdırır. Futbolçularımız növbəti gol imkanını əldə edə bilərlər. İndi standart vəziyyətdən top qapı qarşı ötürülür. Növbəti zərb ola bilər və qapçı son anda Qongladze topu tutur. Daha bir gözəl gol, daha bir gözəl gol futbolçularımızdan. Həqiqətən də daha bir baxımlı gol. Cərmə zərbəsi yerinə yetirilir. Birbaşa qapıya doğru zərbə və dördüncü gol. Aysun Əliyeva. Aysun Əliyeva da adını tabloya yazdıran futbolçulardan oldu. Ötürmə qapı qarşısına və 5-ci gol. Növbəti gol, çox gözəl bir gol. Qarşılaşma yekunlaşır. Azərbaycan seçməsi, Azərbaycanın 19 yaşlarından ibarət, qadınlardan ibarət komandası Gürcüstanlı əməkdaşlarını Bakı klubunun təlim məşq bazasının stadionunda 5-0 hesabı ilə məğlub edir və hər iki görüşdə rəqibini məğlub edən tərəf məhz Azərbaycan futbolçuları olur.